Sevinç üçün gələn təccili yardım komandası onda hansı xəstəliyi aşkarladı? Kanan və onun ailəsinin bu məsələdən xəbəri varmı? Sevincin hər kəsdən gizlədiyi sir üzə çıxacaq. Birazdan. Salam, xoş gördük sizi, istəkli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Həftənin ilk günü inşallah hamımıza xeyirli, uğurlu olsun. Həftəni gözəl başa vurak. Allahın köməkliyi ilə, xoş xəbərlərlə. Və bu günləri, keçir həftənin 5-ci günü. Verilişdən sonra. Demək olar ki, veriliş elə bir sonuna doğru, elə bir anlar yaşadık ki... İnanın ki, hal-hazırda ekranlarda görürsünüz, çox dəhşətli bir hadisə ilə üz-üzə gəldi. Mən doğrudan da çox qorxdum. İstəmirəm ki, belə şeylərin şahidi olum. Amma neynəmiyorlar, həyatda. Sevinç xanımın emosiyalarına hakim olmaq qeyri-mümkündür. Onun üçün də mən onu gözəl başa düşürəm. Sevinç xanım ola Kənan durdu qalxdı. Gözlənilmədən bir qərar verdi ki, mən valideynlərimlə gedirəm. Birbaşa mən qurudum qaldım, şokda oldum. Heç kim gözləmirdi. Sevinç xanım, maşallah, qəşək gözəlləşmişsiniz ha. 5-ci gündən sonra nə hadisələr var. Həm içəri gəlir, həm gözəl. Bax. Veriş bitəndən sonra Sevinç xanımın halı pisləşdiyinə görə biz təcili tibbi yardım çağırdıq və həmin həkim Sevinç xanımı elə bir diaqnoz qoydu ki, biz yaxşıya doğru komandası olaraq ikinci şoku yaşadıq və inşallah izləyin, o ikinci şoku biləcəksiniz. Amma hadisələr bununla da bitmədi. Normal qaydada Sevinç xanımı sakitləşdirdik. Dəfələrlə Kənan bəydən soruşduq ki, kimdən getmək istəyirsən? Atanla, ananla, yoxsa Sevinç xanımla? O qərar verdi ki, mən valideynlərimlə gedirəm. Beləliklə, Kənan valideynləri ilə çıxdılar, getdilər. Yola saldıq, getdilər. Amma getdilər, bu məsafə nə qədər uzun davam elədi, onu da biləcəksiniz. 20 dəqiqə üstündən keçəndən sonra Kənan bəyin atası bizə telefon açdı və xəbər verdi ki, Kənan yoldan Müşfiqabad qəsəbəsində mağazaya getmək, dükana getmək adı ilə maşından inib və indi də telefonlara cavab vermir. Üstündən 2 dəqiqə keçəndən sonra Sevinç xanıma bir mesaj gəldi. Qurban olum, məni bağışla. Onun bu hərəkətlərinə nə ad vermək olar? Kənan hardadır, Sevinç xanım? Amma biz bilirik haradadır. Siz bilərsiniz, mən onu evə qoymuram. Siz bıraxmırsınız, amma biz bilirik haradadır. İnşallah ki, üzə çıxar. Mən bilmirəm, bir mahnı var, kim uduzdu, kim uddu, bu hadisədə kimin günahı var, kimin günahı yoxdur. Bunu siz məndən, siz bizdən daha yaxşı bilirsiniz. Oyun kim, o kimdir, oyuncu kimdir, senarist kimdir, aktyor kimdir, aktrisa kimdir, nə bilim, o kimdir, bu kimdir, hələ bəlli deyil. Hələ bəlli deyil.